Əfqanıstanda qulluq edən alman hərbiçilər Ürdün hərbiçiləri tərəfindən yerə yatmağa məcbur edilir. Sonra isə döyülür. Hadisə Almaniya gündəmində şok effekti yaradıb. Videodan alman hərbiçilərin yerdə süründüyü görünür. Yerdə uzanan hərbiçinin şuurunun özündə olmadığı bildirilir. Ürdün insani yardım məqsədi ilə Əfqanıstanda hərbi qüvvə saxlayır. Həm alman hərbiçilər, həm də ürdünlü hərbiçilər. NATO rəhbərliyində təşkil olunan beynəlxalq əmniyyətə dəstək qüvvələri daxilində burada xidmət edir.